Festival iştirakçılarını Qubada rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev qarşılayıb. Qonaqları salamlayan rayon rəhbəri Quba buradakı tolerant mühit haqqında məlumat verib. Quba haqqında ümumi məlumatdan sonra müxtəlif ölkələrdən festivalda iştirak etmək üçün dəvət alan ansambulların rəhbərləri ilə tanış olan Quba rayon icra hakimiyyətinin başçısı respublikada və bölgələrdə keçirilən belə tədbirlərin ölkənin gələn qonaqlara daha yaxşı tanıdılması üçün bir fürsət olduğunu bildirib. Dostluq körpüsü 3-cü beynəlxalq folklor rəqs festivalında iştirak etmək üçün gələn qonaqlar burada yüksək səviyyədə qarşılandıqlarını və Azərbaycanın ailələri və yaxınları ilə birlikdə gəlib uzun müddət qalıb istirahət edə biləcəkləri bir yer olduğunu öz gözləri ilə gördüklərini dedilər. Biz hər il keçirilən bu festivalı ötürmürük. Çünki burada olmaq bizim çox xoşumuza gəlir. Turist olaraq da Azərbaycana gəlməkdən zövq alıram. Demək olar ki, bütün dünyanı gəzmişəm. Amma Bakı və Azərbaycanın digər bölgələrini gəzmək bir başqa zövq verir. Burada ailəmlə birgə gəlib həftələr və aylarla qalıb istirahat edə bilərəm. İlk dəfə də Azərbaycanda oluruq. Azərbaycandakı qonaqpərvərliyi eşitmişdik. Çoxlarının bura isti münasibət görmək üçün gəldiyini bilirdik. İki gündür ki, Azərbaycanda olmağımıza baxmayaraq, maraqlı çox şeylər gördük. Hər yerdə dəniz, gözəl təbiət tapmaq olar. Amma buradakı kimi qonaqpərvərlik dünyanın heç yerində yoxdur. Biz birinci dəfədir ki, buradayıq. Hər yer çox gözəldir. Buranın insanları çox qonaqpərvərdilər. Bizi şahlara layiq qəbul etdilər. Ümid edirik ki, qarşıdakı 5 gün ərzində hər yerə baxa biləcəyik. Bura bir daha gəlib gəzməyə dəyər. Onu da qeyd edək ki, Quba rayon təhsil şöbəsinin tabiçiliyində olan Quba Uşaq Gənclər İnkişaf Mərkəzi hər il ənənəvi olaraq rayonda beynəlxalq festivallar təşkil edir. Belə festivalların təşkili bölgədə turizmin inkişafı və bura turist cəlb olunması baxımından da əhəmiyyətlidir.